ATƏT-in fəaliyyətdə olan sədri Slovakiyanın xarici işlər naziri Miroslav Lajçak Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasına dair müzakirələr aparmaq üçün Azərbaycana və Ermənistana səfər etməyi planlaşdırır. Regiona səfər fevral ayının ortalarına planlaşdırılıb. Xatırladaq ki, Slovakiyanın ATƏT sədrliyi dövründə əsas prioritetləri regionda həlli uzadılmış münaqişələrin nizamlanması və təşkilat məkanında münaqişələrin qarşısının alınmasına dəstək vermək olacaq. Yanvarın 3-də bloger Mehman Suyunov üçün keçirilən dəstək aksiyasında mətbuat nümayəndələri də saxlanılıb. Bir qrup ictimai fəal Neftçilər metro stansiyasının çıxış hissəsində bloger Mehman Suyunovun azad edilməsi tələbi ilə aksiya keçiriblər. Onlar blogerə qarşı yeni cinayət işini qondarma sayaraq hakimiyyətin ünvanına sərt tənqidlər səsləndiriblər. 20 dəqiqə sonra aksiya polis əməkdaşları tərəfindən dağıdılıb. Aksiyanı işıqlandıranlardan Sevinç Vaqif qızı, Əfqan Sadıqov, Fərid Abdinov, Nurlan Qəhrəmanlı, eləcə də Fatimə Mövlamlı, Fərid Abdinov, Dilarə Miriyeva, Gülarə Akif qızı və başqaları saxlanılıblar. Daha sonra xanımlar gecə buraxılıblar, lakin səhər saat 10-da Nizami məhkəməsində olmaqları tələb edilib. Sözgedən jurnalistlərdən Kanal 13-ün əməkdaşı Nurlan Qəhrəmanlı və müstəqil jurnalist Əfqan Sadıqov Nizami rayon polis bölməsində saxlanıldığı deyilir. Demokratik Qüvvələrin Milli Şurası, Azərbaycan Demokratiya və Rifah Hərəkatı, Azərbaycan Xalq Cəbhəsi və Müsavat partiyaları bloger Mehman Suyunova qarşı yeni cinayətçinin başlanmasını pisləyən bəyanatlarla çıxış ediblər. Hazırda məhbus həyatı yaşayan Mehman Suyunov ona qarşı açılan yeni cinayətçinə etiraz əlaməti olaraq aclıq elan edib. Bəyanatda aclığı davam etdirən blogerə dəstək ifadə olunur. Onun dərhal azadlığa buraxılması tələb edilir. Yeni il və dünya azərbaycanlılarının həmrəliyi günündə əf sərəncamının imzalanmaması müzakirələr sırasındadır. Hüquq müdafiəçilərinin və hüquq müdafiə təşkilatlarının siyasi məhbus kimi təqdim etdikləri bir sıra siyasi məhbuslar var ki, onların bu il azad olunub olunmayacaqları ciddi suallar doğurur. Hazırda həbsxanada sabiq Səhiyyə Naziri Əli İnsanov, gənc bloger Mehman Suyunov, nidaçı İlkin Rüstəmzadə, Azərbaycan Xalq Cəbhəsi partiyasından Gözəl Bayramlı, Fuad Qəhrəmanlı, Seymur Həzi, Asif Yusifli, Məmməd İbrahim, Jam.az saytının baş redaktoru Fikrət Fərəməzoğlu kimi siyasilər məhbus həyatı yaşayırlar. Bu ilin hansı önəmli tarixində əf sərəncamının veriləcəyi də ciddi şəkildə müzakirə edilir. Gözlər daha çox Novruz bayramına dikilib. Qarşıdakı günlərdə əf komissiyasının müntəzəm şəkildə iclaslarının başlayacağı və komissiyanın bahar bayramına qədər işlərini yekunlaşdıracağı qeyd olunur.